Son günlər Daşkəsən istiqamətində də erməni təxribatlarının intensivləşdiyi görünür. İstiqaməti Daşkəsənə yönəltməklə Ermənistan öz üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmir. Danışıqlar prosesini uzadır, güya bütün sərhəd boyunca problemlərin olduğunu göstərir. Siyasi şərhçilər deyirlər ki, ermənilər bu məsələdə tək deyil, onları bu prosesə sövq edən digər qüvvələr də var. Eyni zamanda qarşı tərəf beynəlxalq ictimaiyyəti də proseslərə cəlb etmək niyyətindədir. Ermənistan da bu cür gərginlik ocaqlarını saxlamaqla bu prosesə daha çox kənar qüvvələri, xüsusilə də ATƏT-in Minsk qrupunun keçmiş həmsədirləri olan Amerikanı və Fransanı cəlb etmək istəyir ki, burada Azərbaycana təzyiq imkanlarını güya artsın. Amma bunlar keçərli deyil. Ermənistan özlərinə düşən öhdəlikləri yerinə yetirilməlidir. Konkret bu öhdəliklər bəllidir. Azərbaycanla sülh müqaviləsi, sülh sazişi hazırlanmalıdır. Erməni silahlı birləşmələri son nəfərinə qədər Azərbaycan ərazilərindən çıxarılmalıdır. Ermənistan silahlı qüvvələri sərhəd boyu təxribatlar törətməklə Azərbaycan ordusunun cavab reaksiyasına nail olmaq istəyir. Lakin anlamır ki, bu cür təxribatçı addımlar Ermənistanın sonu ola bilər. Azərbaycan əskərinə atəş açılan istənilən mövqe harada yerləşməsindən asılı olmayaraq, bunun ya Qarabağda, ya onun sərhədlərindən kənarda və yaxud Azərbaycan-Ermənistan sərhədində baş verməsindən asılı olmayaraq, Azərbaycan ordusu həmin mövqelərin əvvəl olduğu kimi tez ya gec darmadağın edəcək. Həmin ərazidə tam əminəm ki, yaxın günlərdə əgər bu təxribatlar durmazsa, Azərbaycan ordusunun hissə və bölmələri yerləşdiriləcək. Bəli, Ermənistanın bu təxribatları özləri üçün ağır olacaq. İndiyə qədər olduğu kimi bundan sonra da Azərbaycan Ermənistanın təxribatçı əməllərinin qarşısını qətiyyətlə alacaq.